Azərbaycanda idman yarışında iştirak edən erməni medal alan vaxt tədbiri idarə edənlər xalqdan tələb edir ki, erməni himni səslənən vaxt ayağa qalxın. Xanımlar və cənablar, xahiş edirik ayağa qalxansınız. Ermənistan Respublikasının dövlət himni səsləndirilir. Adətən yarışlarda hər xalq öz ölkəsinin himni səslənən vaxt hörmət əlaməti olaraq ayağa qalxırlar, əllərini sinələrinə qoyurlar və s. Başqa bir xalqdan bunu tələb etmək mənasız və absurd bir işdir. Mən dolma sarı gəlin bizimdir, Azərbaycan yek erməni lox şəklində təzahür edən səthi təfəkkürün sahibi biri deyiləm. Azərbaycan və Ermənistan arasında da baş verən münaqişənin nefti rahat istismar etmək üçün Anglosakslar tərəfindən ortaya atıldığını düşünürəm. Amma ikiyüzlü hakimiyyət trollarının hakimiyyətin o dönüşlü xarici siyasətinə uyğunlaşma sürətini heyrət içində izləyirəm. Cənab nəcis milçəkləri, siz necə bu qədər ləyaqətsiz olmağı bacarırsınız? Dünənə qədər ermənilər ən əzəli düşmənimiz deyildimi? Düşmənçiliyiniz cənab Burunun ermənilərə neft göndərdiyi gün sona çatdı? Kimsə deyə bilər ki, torpaqlar alındı və hər şey bitdi. Yaxşı, əgər belədirsə, nəyə görə hələ də hakimiyyətin zibil daşıyan mediası digər ölkələrə ermənilərlə münasibətinə görə dəyər verir?